Biz bugün azad edilmiş Şuşada görüşürük. Bugün bütün Azerbaycan halkının, eminim ki Türk halkının gözü buradadır. Dünyanın gözü buradadır. Çünkü bu səfir Azerbaycanda səbirsizliklə gözlənilirdi. Və bilirəm ki, böyük maraq doğurur. Və bugün buradan, qədim şəhərimiz olan Şuşadan verilən açıqlamalar bütün dünyaya səs salacaq. Bunun böyük əks sədası olacaqdır. Və bu səfərin tarixi əhəmiyyəti bundan sonra uzun illər ərzində dillərdə olacaqdır. Şuşa şəhəri işğaldan keçən ilin noyabrın 8-də qurtarılmışdır. Və Şuşa şəhərini azad etmək böyük qəhrəmanlıq tələb edirdi. Şuşaya gələn hər bir insan bu sıldırım qayaları görərkən görür ki, bu şəhəri, alınmaz qala sayılan şəhəri götürmək, azad etmək böyük qəhrəmanlıq, peşəkarlıq, şücaət, fədakarlıq tələb edirdi. Qəhrəman Azərbaycan əskərləri qan tökərək, şəhid olaraq sıldırım qayalara dırmaşaraq demək olar ki, yüngül silahlarla əlyalın Şuşanı düşmənin əlindən aldı və Azərbaycan bayrağını ucaltdı. Bugün Şuşada dalğalanan Azərbaycan və Türkiyə bayraqları bizim birliyimizi göstərir.